Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda Zabrat dairəsinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. 12 daş kürsüdür və qoşa daşdır. Qaz su ışıq daimidir. Sənəd torpağın çıxarışı da evdə çıxarış almaq mümkündür. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Həyətə girişdə sol tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Bura evin qarajı. Və buradan da digər yardımcı otaqlara keçid var. Daxil olaq evə. Daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanır. Sol tərəfdə mətbəx, pəncərə səhətə baxır. Sağ tərəfdə qonaq otağı, 4-ün 6-50-yə. Dəhlizdən sağda bir yataq otağı. Girişdə dəhlizdən solda hamam və sanitar qovşaq. İkisi birlikdə. Və dəhlizin sonunda solda ikinci yataq otağı. Və dəhlizin sonunda sağda isə üçüncü yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda Zabrat dairəsinə yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajda, aşağıda əlavə yardımcı otaqları da var. Sənəd kupçadır. Qaz su ışıq daimidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.